Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa hər kəs videonu bəyənsin. Erməni köpək uşaqları kanalımızı dayanmadan şikayət edir. Bizə layıklarınızla kömək edin və videonun aşağısından Qarabağ Azərbaycandır yazın. Qarabağdakı Rusiya sülh məramlılarının fəaliyyəti mövcud şəraitə uyğunlaşdırılacaq. Bu barədə Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova keçirdiyi brifingdə bildirib. Onun sözlərinə görə, son bir ildə Qarabağdakı vəziyyət kardinal şəkildə dəyişib. 2022-ci ilin oktyabrında Ermənistan Başnaziri Avropa İttifaqının himayəsi altında keçirilən Praqa sammitində Qarabağ regionunu Azərbaycanın ərazisi kimi tanıyıb. O, bu mövqeyini bu ilin may və iyun aylarında Brüsseldə keçirilən sammitlərdə bir daha təsdiqləyib. Bununla da 2020-ci ildə Rusiya sülh məramlı kontingentinin regiona yerləşdirilməsi şərtləri ciddi şəkildə dəyişib. 19-20 sentyabrdakı toqquşmalardan sonra əhalinin kütləvi şəkildə regionu tərk etməsi fonunda sülh məramlıların fəaliyyəti mövcud şəraitə uyğunlaşdırılacaq. Bu haqda bir müddət əvvəl Rusiya prezidenti də deyib. Zaxarova onu da qeyd edib ki, artıq Rusiya sülh məramlılarının bir sıra stasionar və müvəqqəti müşahidə postları yığışdırılıb. Sülh məramlılara aid prinsipial məsələlər Bakı ilə müzakirə olunur. Maraqlıdır, bütün bunlar nə deməkdir? Sözü gedən məsələni Bakı Xəbər şərh edən politolog Məhəmməd Əsədullazadə bununla bağlı bir sıra məqamlara toxundu. Məsələ ondadır ki, 10 noyabr üç tərəfli bəyannaməsinə uyğun olaraq Rusiya sülh məramlı qüvvələri Qarabağa yerləşib. Hazırda isə şərtlər dəyişib və bölgə Azərbaycanın tam nəzarətinə keçib. Dəyişən reallıqlardan biri odur ki, Qarabağdakı erməni sakinlər könüllü şəkildə ərazini tərk edib. Həmçinin silahlı erməni birləşmələri də ləğv edilib. Belə olan təqdirdə Rusiya sülh məramlı qüvvələrinə ehtiyac qalmır. Azərbaycan da onların tez bir zamanda çıxıb getməsində maraqlıdır. Rusiya rəsmiləri açıqlama verirlər ki, yerli şəraitə uyğunlaşacaqlar. İlk növbədə Rusiya sülh məramlı qüvvələrinin gəlişi zamanı şərtlər başqa idi. 20 sentyabrdan sonra isə mövcud şərtlər kökündən dəyişib. Bu da o deməkdir ki, sülh məramlılar şəraitə uyğun olaraq çıxıb getməlidir. Qarabağda nə işlə məşğul olacaqları sualı qoyulmalıdır. Təbii ki, Rusiya daima regionda qalmağa çalışacaq. Ermənilərin geri qaytarılmasında maraqlı olacaq. Ancaq düşünürəm ki, Azərbaycan buna getməməlidir. Rusiya Təhlükəsizlik Şurasının katibi Nikolay Patruşevin Azərbaycana səfəri o qənaətə gəlməyə əsas verir ki, sülh məramlı qüvvələrinin burada qalması ilə bağlı danışıqlar olacaq. Azərbaycan Rusiya sülh məramlı qüvvələrinin vaxtından əvvəl çıxarılması və yeni müqavilə bağlamamaq kursunu həyata keçirəcək. Qarabağı tərk edən ermənilər geri qayıdacaqsa, onların təhlükəsizliyini Azərbaycan təmin edəcək. Bundan ötürü sülh məramlıların orada qalmasına ehtiyac yoxdur. Hesab edirəm ki, biz siyasətimizi buna uyğun qurmalıyıq. Bizə nə Rusiyanın, nə də digər beynəlxalq birliyin sülh məramlıları lazımdır.